Hər vaxtınız xeyir olsun bizim hörmətli tamaşaçılarımız. Kanal 13 efirində iki başlı söhbət verilişi yenə də sizin görüşünüzə gəlib. Bizim bugünkü söhbətimizin mövzusu da Azərbaycanda ictimai siyasi durum, siyasi partiyalarla hakimiyyət orqanları arasında münasibətlər, ölkədə parlamentin gələcəyi, perspektivləri. Bununla bağlı bizim çox maraqlı bir müzakirəmizin olacağı gözlənilir. Qonaqlarımızı sizə təqdim edirəm. Ana Vətən Partiyasının siyasi məsələlər üzrə müavini Arzuman Abdulkərimov və AK Partiya Başqanının müavini Əhəd Məmmədli. Beləliklə, hörmətli tamaşaçılar, biz studiyamızın qonaqları ilə mövzunun müzakirəsinə başlayırıq. Mövzumuzla bağlı belə bir ilk sualım bu olacaq ki, bu yaxınlarda bildiyimiz kimi Azərbaycan Respublikası Prezident Administrasiyasının siyasi partiyalarla və qanvericilik hakimiyyət orqanları ilə iş şöbəsi müdiri Ədalət Vəliyev partiya nümayəndələri ilə görüşlərə başlamışdır. Sizin partiyanız dəvət olunub mu bu görüşlərə? Ümumiyyətlə, bu məsələyə münasibətiniz necədir? Başlayaq. Təşəkkür edirəm dəvət üçün. Biz təşəkkür edirik, dəvətimizi qəbul edib. Çox sağ olun. İlk olaraq onu deyim ki, bəli, Ana Vətən Partiyası olaraq ilk dəvət alan partiyalardan biri də bizim partiyaydı və partiyamızın rəhbəri hörmətli Fəzail müəllim bu dəvəti qəbul etdi məmnuniyyətlə və görüşdə bizim partiyamızı təmsil etdi. Partiyanın dövlət və partiyalar arasında olan bu münasibətlərin daha da yaxşılaşdırılması üçün belə deyək, biz hesab edirik ki, bu görüşlərə getmək lazımdır. Dövlətin uzanan əlini, ümumiyyətlə dialoq üçün uzanan əl, səmimi siyasi münasibətlərin formalaşması üçün uzanan əli geri qaytarmaq olmaz. Və bu düşüncə ilə də partiyamızın sədri Prezident Administrasiyasında oldu və hörmətli Ədalət müəllimlə görüşdü. Görüş zamanı partiyanın indiki durumu və gələcəkdə partiyanın atacağı addımlar, dövlət-partiya münasibətlərinin necə formalaşdırılması barədə fikir mübadiləsi apardı. Ümumilikdə biz görüşdən razıyıq və dəstəkləyirik bu prosesi. Ümumiyyətlə, bir partiya olaraq düşünürük ki, bu görüşlər davamlı olmalıdır və ümumi işimizin xeyrinə olar inşallah. Aha, inşallah. Biz yenə də mövzu ilə bağlı sizin fikirlərinizi öyrənməyə davam edəcəyik. Bəli, bizim partiyanın baş kontrolü olan Basta Fevralın 20-si dəvət edilmişdi. Haradasa saat yarım görüş olmuşdu. Maraqlı bir diskusiya şəklində, dispüt şəklində bir görüş olmuşdu. Müxtəlif mövzular haqqında danışılmışdı. Yəni, problemlər, münasibətlər, iqtidar müxalifət münasibətləri, partiyaların yal vəziyyəti, hər baxımdan qərargah məsələləri və digər hər baxımdan söhbət olmuşdu. Biz də fikirləşirik ki, yəni, bu cür görüşlər lazımdır. Və sonra prezidentin də çıxışında da məlum oldu ki, bu prezidentə də bu görüşlər haqqında məruzə olunub. Biz ümid edirik ki, bu görüşlər davamlı olacaq və yaxın zamanlarda prezidentin və müxalif partiyanın sədrlərinin bu Azərbaycan siyasəti üçün çox gözəl olardı. Bir görüşü təşkil olunsaydı bu Azərbaycanda bu belə deyək, münasibətlərə, iqtidar müxalifət münasibətlərə yeni bir impuls, yeni bir təkan verərdi. Azərbaycanın sivilləşmə yolunda bir addım atılmış olardı. Yəni sizin də bu görüşdən gözləntiləriniz? Təbii, var gözləntilər. Görək, nəticələr necə olacaq? Bəs bildiyiniz kimi, yəni, bugünlərdə parlamentin ilk sessiyası öz işinə başlayacaqdır, yeni seçilmiş deməli, millət vəkilləri, yəni artıq öz fəaliyyətlərinə başlayacaq. Yeni parlamentdən gözləntiləriniz nədir? Ümumiyyətlə, Nəzakət xanım, parlament buraxılan dövrdə, parlamentin buraxılmasının izahlarından biri də buydu ki, daha çevik parlament formalaşdırılması nəzərdə tutulur. Yəni, təbii ki, parlament Azərbaycan xalqının iradəsi ilə formalaşdırılır, seçicilərin rəyi ilə formalaşdırılır. Amma, belə deyək də, bir siyasi yönləndirmə məsələsi də var. Bunu siyasətçilər yönləndirməlidir və parlament buraxılan zaman yeni parlamentin daha çevik qərarlar alacağı, ümumiyyətlə, ötən ilin əvvəllərindən başlayan sosial-siyasi islahatlara yeni bir təkan verəcəyi, bu parlamentlə yeni qanunların qəbul ediləcəyi kimi düşüncələr var idi. Bəli, təbii ki, elədi, cənab prezidentin də parlamentdə çıxışından bu hiss olundu ki, artıq parlament daha çevik bir quruma çevrilməlidir. Cənab prezidentin tövsiyəsi oldu millət vəkillərinə ki, həm qanunverici orqanda daha aktiv olmaq lazımdır. Eyni zamanda millət vəkillərinin üzərinə düşən vəzifələrdən biri də öz
seçicilərlə daha sıx, daha çevik təmasların qurulması idi. Bu da tövsiyələrdən biri idi. Biz düşünürük ki, parlamentdə 45 nəfərə yaxın yeni sima seçilib. Bu, ümumilikdə parlamentin 35%-nin yenilənməsi deməkdir. Bu, ümumiyyətlə, müsbət bir haldır. Bəli, təxminən 3-də 1-i qədər. Bu, ümumiyyətlə, müsbət haldır. Biz bunu müsbət hal kimi qiymətləndiririk. Və bu yeni seçilənlərin içində xüsusilə gənclərin seçilməsi və eyni zamanda mən düşünürəm ki, daha təcrübəli parlamentarilərlə bu gənclərin bir yerdə təcrübə qazanacağı da mümkündür. Çünki orada təcrübəli parlamentarilər var, təcrübəli millət vəkilləri var və elə belə deyək də, növbəti parlamentdə bu gənclərin daha hazırlıqlı və növbəti parlamentdə nisbətən yaşlı belə deyək, millət vəkillərinin artıq düşünürəm ki, istirahətə gedəcəklər və bu gənc nəsil o parlamentarilərlə birlikdə yetişdiriləcəkdir. Çünki dövlətin bir ərkanı deyilən bir məsələ var, dövlətin bir baxışı var. Dövlət bu məsələlərdə açıq şəkildə olmasa da öz tövsiyələrini verməlidir, mən belə düşünürəm. Və parlamenti siyasi insanların toplaşdığı bir belə deyək, platforma sayıran parlament siyasi insanlardan formalaşmalıdır. Çünki millət vəkili özü özlüyündə, deputat özü özlüyündə bir siyasi vəzifədir, bir siyasi statusdur. O baxımdan mən düşünürəm ki, yeni parlamentlə daha çox çevik qanunlar alınacaqdır. Bunun içində ümumiyyətlə siyasi islahatların olması idi. Cənab Prezidentin də parlamentdə çıxışında bu var idi. Yeni siyasi situasiya formalaşacaq və eyni zamanda Prezident Administrasiyasının siyasi partiyalar və qanunverici orqanlar iş şöbəsinin də bu günlərdə elə bu partiyalarla, həm istər müxalifətdə olan partiyalar, istər müəyyən qədər iqtidara dəstək verən siyasi partiyalarla görüşləri də bunu bizə əsas verir deyək ki, növbəti mərhələdə, hətta mən deyərdim ki, çox uzaq olmayan gələcəkdə, yaxın zamanlarda biz bunun yaxşı nəticələrini hiss eləyəcəyik ki, siyasi vəziyyət ölkədə yeni formata keçiriləcəkdir və siyasi partiyaların çəkisi artırılacaq. Siz bu məsələyə, yəni optimist, nikbin nöqtə nəzərdə baxırsınız? Təbii ki, optimist. Çünki uzun illərdir biz bu proseslərin, bu görüşlərin şahidi olmamışdıq. Mən düşünürəm ki, bu məsələdə Prezident Administrasiyasına gətirilən, Prezident Administrasiyasının rəhbərliyinə gətirilən yeni təfəkkür sahiblərinin də bu məsələdə rolu çox böyükdür. Çünki biz bilirik ki, uzun illərdə orada formalaşmış o müəyyən qaranlıq təfəkkürlü insanlar artıq oradan uzaqlaşdırılıblar. Hətta parlament seçkilərində də belə bir söhbət var idi ki, həmin o düşüncə sahibləri, həmin o zehniyyət parlament seçkilərini bu və digər şəkildə sapataj etməyə çalışırdılar. Biz bunu parlamentin gedişi seçkilərinin gedişində də hiss etdik. Amma şükürlər olsun ki, indiki rəhbərlik, indiki administrasiyanın indiki yönətimi daha gənc, daha dünya görüşlü və Azərbaycanın gələcəyinin işıqlı olmasını düşünən insanlardan formalaşdırılıb. Və o baxımından da mən düşünürəm ki, həmin yeni təfəkkür sahiblərinin Azərbaycan siyasətində verəcəyi töhfələr daha çox olacaq. Əlbəttə, sizin bu yeni parlamentlə bağlı gözləntiləriniz? Əvvəla onu deyim ki, sizin partiyanız təmsil olunmadı parlamentdə, deyil mi? Bəli, elədir. Amma məsələ onda deyil, kimin təmsil olunmamaq. Zaten seçkili kimsə təmsil olmadı, kimsə olunmayacaq. Amma məsələ ədalətli seçki dəvrə gedir. Əvvəla onu deyim ki, parlament gözləntilərə doğrulmadı. Baxmayaraq ki, prezident çıxışlarında deyirdi, gəncləşmə siyasəti, parlament buraxılıb və yenidən seçkilər təyin ediləndə Yeni Azərbaycan Partiyasının baş katibi Əli Əhmədov çıxış elədi və dedi ki, bu seçkilərdə yapın siyasət 70-80% gənclər təşkil edəcək. Əli Əhmədovun dediyi söz idi. Amma biz sonra yapın siyasını görüb, dedi, əksinə 70-80% eynən özünü buraxanlar yenidən namizəd olunurlar. Sonra bu parlament seçkilərinin həmişə kimi gözləntilərdən fərqli olaraq total saxtalaşdırma ilə baş verdi. Təəssüf olsun ki, cəmi 4 dairə ləv olundu, digər dairələr hamısı tanındı və indi gözümüzün qabağında bu parlament ortaya gəldi. Parlamentə baxanda nə görə bilərik? Bilirsiniz, düzdür, belə ilk vizual görüntüdə yaxşıdır şəkillərə gənc xanımlar, oxşar kostyumlarla da belə ilk pillədə belə oturmuşdular. Parlamentin spikeri xanım seçildi elə və spiker, vice-spikerlər dəyişildi, hətta müxalifətdən bir vice-spiker qoyuldu, təyin edildi, seçildi,
fərq etməz. Düzdür, belə Azərbaycan siyasətini tanımayan deyər ki, hə, kifayət qədər irəliləyiş var. Amma Azərbaycan siyasətini tanıyan adam, məsəl üçün, biz Azərbaycan siyasətində neçə illərdə olan adamlarıq, artıq mən, məsəl üçün, 2001-ci ildən bu eləyir, 19 il. Mən Azərbaycan siyasətində indiyə qədər təzə bilməyirmiş, hədə Sahilə Qafarova kimi bizim deputatımız var imiş. Bu adam spiker, Sahibə Qafarova. Görsünüz ki, adını da. Sahibə Qafarova, bizim deputatımız var, mən tanımırdım. Parlamenti yaxından izləmirsiniz. Yox, bəli, çox da yaxından izləm. Sahibə xanım, mən düşünürəm ki, kifayət qədər aktiv bir xanımdır. Beynəlxalq tədbirlərdə, beynəlxalq... Tanıyardım. Məsəl üçün, orada məsəl üçün, digər məsəl üçün, hakimiyyət bir manası seçilsəydi, tanınmış, onu bir-birlik tanıyam. Bu adamı tanımırmız. Və yaxud bir çox spikerləri götürək. Müxalifətə göre bir çox spiker yeri veriblər. Və indi parlamentdə VHP ana müxalifət partiyası sayılır. Amma həmən o Fəzal İbrahimlinin, mən əvvəllər də debatlarına baxmışam, fikirlərini azdan çoxdan məlumdur adam. O adam yapıçılardan çox müdafiə edən bir adam olub. Da müxalifətə verirsə, çoxsa Sabir bəy verərdi. Sabir bəy orada bir çox spiker olardı. Belə görürük ki, bu sadəcə olaraq sırf təyinatdan başqa o yana getmiş sıfır görüntüdür. Yəni biz ola görüntüdür. Mən bu parlamentdə heç nə görmürəm. Və yaxud seçiblər gənclər, 30-35% gənclər. Amma o gənclər mən yapın tərəfindən mövcud hakimiyyəti nə vaxt müdafiə etdiyini görmüşəm. Görməmişəm. Amma kimsə kiminsə rəfiqəsidir, kimsə kiminsə qohumudur, kimsə kiminsə tanışır, dostudur. Gəlin deputat təyin edək. Və yaxud icra hakimi qoyaq. Bu yaxınlarda Şabran səfərləməz icra hakimi əvvəl deputat olub da səfərləməz. Təzə bu gənc təyin olunan icra hakimlərindən. Mən əvvəl deputat olub, o zaman deputatı mən tanımam. Elə bir deputat var. Siz bir şeylərdə siyasətdəsiniz. Görürsünüz ki, çünki izləyən adam amma gün yoxdurlar. Yalandan orada otururlar, görünmürlər. Yəni, biz deyəndə ki, bu kontingent dəyişməlidir, partokratlar getməlidirlər, köhnə təfəkkürlü, sovet təfəkkürlü adamlar getməlidir. Amma Han Hüseyin Kazımlılar gedib yerinə Naqif Həmzəyevlər gələcəksə, bu heç də dəyişməyəcək. Bu sadəcə o baş aldatma olacaq və Azərbaycan parlamentində bu heç bir irəliləyiş bizə göstərməyəcək, bizə bəhş etməyəcək. Mən ümid edirəm ki, bu ümumiyyətlə parlament, bir qısa müddətdə parlament olacaq. Bunlar müdafiə eləyiblər, bunlar... Onları yapın, yaxşı, onların yapın siyasında onlar gedərdilər. Heç olmasa, yapın müdafiə eləyənlər olardı. Heç olmasa... Siz ola bilməzdiniz. Haqqını... Həkimiz onunla haqqını verərdiniz, onlar olardılar. Yox, indi o qərarı, qərar haqqı yapın özündə qalır axı. İndi AK Partiyanın qərarının yapın münasibəti ola bilər, amma necə qərar verməsi ilə bağlı fikir bildirmək düzgün deyil. Yəni, hər halda yap öz üzvlərini, öz aktivlərini, aktivistlərini daha yaxşı tanıyır. Məncə, sizdən də, bizdən də. Mən burada yapı müdafiə eləmək fikrim deyil, amma hər partiyanın özünün verəcəyi bir qərar var. Müxalifət də yapı eləşdirə bilər. Yəni, görürsən ki, heç yerə tanımayan adamları ya deputat təyin edilir, ya icra hakimi göndərir. Amma həqiqətən bu hakimiyyəti müdafiə eləyən uşaqlar var, onlar belə kənarda qalırlar. Bu haqsızlıq, ədalətsizlik, belə yapın prizmasında belə baxırsan ki, bunlar... Mən düşünürəm ki, bu müxalifətin iqtidar cəmiyyəsinə nifaq salması kimi qiymətləndirirəm bu məsələ. Arman bəy də hakimiyyəti müdafiə eləyən bir insanın yapın üzvü də olmasa, amma yapa belə də hakimiyyəti müdafiə eləyən, siyasətin müdafiə, ən az İlham Əliyevin siyasətin müdafiə eləyən Ana Vətən Partiyasının sədir müavini. Arzuman bəy, məsəl üçün, göndərin, məsəl üçün, Qazaxa, Yaxıstafa, icra hakimi. Sizin müdafiə, gəlib burada, mənim də sizin müdafiə eləyib. Sizin müdafiə eləməyən adamları gətirib təyin edirsiniz ora-bura, sonra da nə olur? Dövlət başçısı çıxış eləmişdik ki və məsələn bu İdlib məsələsində Türkiyəni müdafiə eləmişdi. Məsələn, bunu təqdirə layiq hesab edirəm. Qardaş ölkəni müdafiə eləmək olandır, açıq müdafiə eləmək olandır. Yəni, məsələ Türkiyə gələndə heç bir balanslı siyasət olmamalıdır. Amma orada bir maraqlı sözdür ki, Suriya bu vəziyyətə çevirənlər geçsinlər, indi o qaçqınlara sahib çıxsınlar. Niyə Türkiyə çıxmalıdır? Və Suriya o vəziyyətə çevirənlər necə Suriya o vəziyyətə çevirdilər? Tək hakimiyyətliyik, illərdə, 10 illərdə bu davam elədi. Axırda nə oldu? İndi saqqallı oğlanlar, sivil müxalifət sıradan çıxarıldı. İndi Suriyada söz sahibi kimlərdir? Saqqallı oğlanlardır. Bəşər Əsədin də Suriyada taleyini Erdoğanla Putin həll edir. Bəli, məhz Azərbaycanla Suriya çevirilməməsi üçün bu Suriya
tipli yönetimə son qoymaq lazımdır. Çox təəssüf edirəm ki, Azərbaycan da Suriyaya çevriləcək. Üzr istəyirəm. İlk öncə təşəkkür edirəm o mənə etimadlı fikir söylədiyiniz üçün, amma müqayisəniz qüsurludur. Yəni biz açıq dövləti, biz Avropa Şurasının üzvüyük, beynəlxalq təşkilatların üzvüyük, heç birindən biz kənarda qalmamışıq. Azərbaycanda elə bu son dövr parlamentin rəhbərliyinin formalaşması da eyni zamanda bir xanım rəhbərin ora seçilməsi bu gender bərabərliyinin özünün Azərbaycanda necə işləməsini göstərir. Reallıqda Qədirə Paşayeva spiker olsa, yox, sizin istəyiniz ola bilər təbii ki, Qədirə xanım. Sahibə Qafarovanı 15 ildir, sən demə bu adam. Qədirə xanım da komitə sədri oldu. Bunun özü də irəli. Qədirə müxalifət partiya sədrlərini komitə sədrinin müavini qoyublar. Üzr istəyirəm. Heç olmasa sədri qoyun da bu müxalif partiyasının. Məsələn, Qudret Həsənqulu səbəbi komitə sədri müavini qoyublar. Sədri qoyun da heç olmasa. Qudret Həsənqulu bir çox yapçılardan yapın mövqeyini daha çox müdafiə edən prezidenti yapın deyir. Prezidentin siyasətini daha çox müdafiə edən adam olur. Bizim hakimiyyəti Rusiya oxşadı. Deyirlər ki, bunlar hamısı Rusiyadan götürülür. Sizin anladığım heç Rusiyadan da götürmür. Bəli, Rusiyada bir praktika var. Jirinovskinin müxalif parlament fraksiyasının sədrini vice speaker qoydular 2 dönə. 3 dönəm. Amma ki, olmasa, onlar partiya sədrini vice speaker qoyurlar. Bunlar partiya sədrini qoyub, onun mavinini qoyurlar. O mavin də yapı daha çox yapçılardan müdafiə edir. Yəni, ona müxalifət demir. Mən üzr istəyirəm. Bəzi sizin fikirlərə münasibət bildirmək istəyirəm. Təbii ki, mən də seçkidə olan bəzi əyintilərlə razıyam, bəzi pozucu hallarla razıyam. Çünki ən azından belə hal olmasaydı, məsələn, 4 dairə ləğv olunub, elə biri də sizin iştirak etdiyiniz 33 saylı Xətai seçki dairəsidir, 300-ə yaxın məntəqə ləğv olunubdur. Deməli, Mərkəzi Seçki Komissiyası özü etiraf edir ki, seçkidə pozucu hallar olub. Olmasaydı, nə o dairələr ləğv olunardı, nə o məntəqələr ləğv olunardı. Amma ümumilikdə bu seçkilərin belə deyək, vəziyyətin dəyişməsinə təsir etmədiyi üçün, seçkilərin nəticələrinə təsir etmədiyi üçün, ümumilikdə seçkiləri müsbət qiymətləndirir və seçki Azərbaycan xalqının iradəsini ifadə edir. Amma bir məsələ var, bəli, mən razıyam, ümumiyyətlə, mən düşünürəm ki, Mərkəzi Seçki Komissiyası peşəkar bir quruma çevrilməlidir. Burada peşəkar qurum formalaşdır. Mən yəni bax belə deyək də müəllimlərdən, həkimlərdən formalaşdırılmamalıdır. Peşəkarlardan, seçki mütəxəssislərindən formalaşdırılmalıdır. Həm dairə seçki komissiyaları, həm mərkəzi seçki komitəsi rəhbərliyi. İndi bilmirəm bu nə qədər həmin qurumun xoşuna gələcək, amma mən bunu deməliyəm. Mən düşünürəm ki, hansı peşə sahibləri ilə əvəz edilməlidir? Daimi işləyən seçki mütəxəssisləri bu məsələ ilə yəni məşğul olmalıdırlar və dövlət onlara daimi şəkildə belə deyək, əmək haqqı verməlidir bu işi icra etdiklərinə görə. Və onlar da zaman-zaman o seçkilər arası dövrlərdə beynəlxalq təcrübəni öyrənmək üçün getməlidirlər. Beynəlxalq təcrübəni burada öyrətmək üçün mütəxəssislər dəvət etməlidirlər, treninqlər keçməlidirlər. Mən bu yanaşmayla razıyam. Mən düşünürəm ki, nə qədər ki bu müxtəlif partiyaların üzvlərindən formalaşdırılacaqsa, bax belə bir təmsil var idi, Xərçəng, Krılovun o təmsili var idi. Bu, hərə bir tərəfə çəkəcəkdir. Çünki biraz mental məsələlər də var. Biz hər birimiz tərəf olduğumuzca, görürsünüz, bəzi yerlərdə ədalətli olmuruq, ola bilmirik. Tamaşaçılarımız bir sizinlə fikirləşəcək, deyəcək ki, bunlar istəmədi və təcrübələri hələ olmuyor, peşəkar olmuyor, belə işlər qarşılırlarsa, görmündü, bunlar gidib beynəlxalq. Yox, mən düşünürəm ki, bu işi akademik səviyyədə qavramış insanlardan bu təşkil olunarsa, inanın ki, dünya təcrübəsində necə, çox maraqlıdır, bax, onu öyrənmə lazımdır. Mən biləm, mən əvvəlki seçkilərdə namizəd olub. Bu seçkilərdə də mən üçüncü dəfədə namizədini vermişdim və nəhayət ki, mən qeydə almışdılar. Bu seçkilərə nə görünür? Yox, sizi inandırım, məsələ o peşəkarlardan və qeyri-peşəkarlardan getmir. Əgər həqiqətən biz bu islahatlar etmək istəyiriksə və həqiqətən prezident islahatlar etmək istəyirsə, mən də fürsətdən istifadə edirəm, onsuz da bizi heç yerə buraxmırlar. Dövlət televiziya kanalları, bizim qapıları bağlıdır bizim üçün. Bu yaxşı ki, bu internet, YouTube kanalları var, hərdən çağırırlar. İndi özümüz də xaricə gedib orada ağzımıza gələn, danışıb özümüzə auditoriya yığan tipajda adamlar deyirəm. Yəni, müxalifət olaraq qalmışıq ölkəmizdə siyasi fəaliyyətimizi davam etdirir. Mən fürsətdən istifadə etmək istəyirəm. Amma bu seçkilərdə nə gördüm? Güman edirəm kanal 13 populyar kanallardan və izlənir və ümid edirəm ki, bu məsələlər prezidentə də lazımi dairələr tərəfindən çatdırılacaq. Biz islahat eləmək istəyirsə, bir, bu seçkiləri bugünə qoyan bilirsiniz kim oldu? Bu saxtakarlıq makinası. Bunun heç MSK-nın da günahı yox hocam.
Kağızda DSK-lar MSK-lara tabidir. Amma reallıqda icra hakimiyyətlərinə. DSK-lar MSK-ları saymırdılar. Biz bunu gördük. Nəinki DSK sədirləri, ki məntəqə sədirləri belə MSK-dan gələn təlimatlarını vecrənə almırdılar. İcra hakimiyyətləri icra nümayəndəri. Gördüm, gəlir orada nümayəndəsi nə deyirdi? DSK-lar da onu edirdi. Bu da bu biyabırçılıklar ortaya çıxdı. Bu da nədən ibarətdir? Bundan vaxta qədər bu icra hakimiyyətinin çoxsu bu köhnə komandadan, köhnə komanda deyil, partokrat, kommunist təfəkkürlü insanlardır deyil. Necə istəyirsiniz deyə bilərik? Bunlardan təşkil olunacaqsa, bu belə davam edəcək. İcra hakimiyyətlərin birinin ikisini yoxdur, DTX gəlməməli. Bir 60%-dən birdən DTX gəlməlidir. Bir 40%-də işdən çıxarılmalıdır. Yeni bu heyətdən icra hakimiyyətləri dəyişəndən sonra, bu təfəkkür dəyişəndən sonra biz normal... Azərbaycanda insan haqları maskası altında gizlənənlər artıq o icra başçılarının hüquqlarının müdafiəsinə qalxarlar. Yəni biz bunun şahidi olmuşuq. Bizim bu seçkiləri bu günə qoyan yerli icra hakimiyyətləri oldu, yeni icra strukturları oldu. Birinci islahatları onlardan başlamalı. Yəni 2-3 aydan bir DTX bir nəfər tutmaqla yox. Elə bir dəfəlik bunlar tutsunlar, hamımızın da canı qutarsın bunlarda. Bəli, bu məsələ ancaq belə. İslahatlarla bağlı dövlət başçısının iradəsi ortadadır. Bu bir mənalıdır. Amma ən uzaq yol gedən insan məncə rahat və təmkinli gedənlərdir. Elə siyasət də onu kimi. Bəli, yavaş gedən uzağa gedər. Yəni elə siyasətdə də elədir. Mən ölkə prezidentinin 30 il deyəndə dövlət quruculuğu üçün 30 il nədir Şəhət bəy? Dövlət qurmaq üçün 100 illər lazımdır. Və əsas məsələ odur ki, iradə var bu məsələ ilə bağlı. Mən əminəm ki, siz seçkilər keçirdiniz. Baxın, onların seçkiləri biraz demokratik olsa, gönlümüzə necə zərbələr dəyəcək. O bu seçkilərin, o seçkiləri müqayisə edirik ki, biz hara gedək? Biz bura gedəkmi? Bunlarla mı birləşəyik? Siyasi partiyalarla görüş, siyasi partiyaların problemlərinin dinlənilməsi, onların ofis problemlərinin aradan qaldırılması, ümumiyyətlə belə deyək də iqtidar tərəfindən uzanan bir səmimi əl. Bəli, bu açılım deməkdir. Müxalifət tərəfindən sıxılmalıdır. Amma çox təəssüflər olsun ki, biz artıq bəzi o belə deyək, biz deyəndə xoşlarına gəlmir bu radikal ifadəsi. Amma bir zamanlar iqtidardan dönə-dönə islahat tələb edən həmin o marginal qrupu nəzərdə tuturam, islahatdan dönə-dönə diyaloq tələb eləyən, islahatdan səmimi münasibət tələb eləyən bir qrupun rəhbərinə məndə olan dəqiq məlumata görə deyirəm ki, bu günlərdə dəfələrlə müraciət olunub görüşlə bağlı. Amma o əl sıxılmır, o əl geri qaytarılır və hansısa bəhanələrlə bu məsələnin üstündən keçirlər və nəticədə nə olur? Ora gedən müxalifət qüvvələrini artıq öz sosial şəbəkə profillərində, özlərinə tabi olan o xaricdə formalaşdırdıqları o sosial şəbəkə, internet televiziyalar vasitəsilə artıq xəyanətkar, satqın damğası vurmağa başlayırlar. Mən düşünürəm ki, ora gedən o müxalifət partiyaları, o görüşlərdə iştirak edəyəm, mən yeri gəlmişkən bir neçə siyasi partiya rəhbəri ilə bu barədə söhbətim olub, yeri gəlmişkən elə AK Partiyanın başqanı Hörmətli Tural bəylə də mənim bu görüş barədə onun fikirlərini almışam. Yəni, Tural bəy oradan çox, belə deyək də, müsbət düşüncə ilə çıxıb. Hətta görüşü keçirən siyasi şöbənin rəhbəri haqqında da ən azından bir, bilirsiniz də, qarşımızdakı insandır, onun da yanaşması var. Yəni, burada elə o siyasi rəhbərdir deyə, yeni harada geçsə insandır da, insan faktoru da var. Yəni, o insan özü haqqında da yaxşı təsir bağışlaya bilibdir, bağışlada bilibdir görüşdüyü insanlarda. Bunun özü də bir üstünlükdür. Amma qarşıdakı qüvvə artıq o, belə deyək, ancaq və ancaq, necə deyək, müfəaliyyətlər sosial şəbəkə üzərində yönədilən o qüvvə artıq bu məsələni topa tutmağa başlayır. Mən düşünürəm ki, həmin görüşdə iştirak edən insanlar bir mənalı şəkildə öz fikirlərini bildirməlidirlər ki, o görüşdən hansı təəssüratla çıxdılar. Məsələn, o qrup ora gedən siyasi partiya liderlərini ittiham edir ki, onları ona görə çağırıblar ki, bizə qarşı orada bir qrup formalaşdırılsın. Yer onlara qarşı, məsələn, bir qrup formalaşdırılmaq istəyi olsa, onların heç özünü dəvət eləməzdilər, deyil mi? Doğru, Nəzəkət xanım. Bax, onlar nə gözləyirdilər? Düşünürlər ki, bizi dəvət etməsələr nə gözəl, bizə dəvət gəlməsə nə gözəl, biz çıxacaq, artıq bunların üstünə gedəcəyik. Amma səmimiyyət var məsələnin arxasında və mən sizə əmin eləyirəm ki, bu işdə birinci şəxsin iradəsi var. Təbii ki, dövlət başçısının icazəsi olmadan, onun administrasiyasına. Bu məsələdə iradəsi var ki, ölkədə siyasi açılım olsun, siyasi münasibətlər radikal müstəvidən, necə deyim, belə konstruktiv müstəviyə gətirilsin.
Anlaşma və diyaloq bir. Anlaşma olsun, diyaloq olsun. Düzdür, bunu diyaloq kimi qiymətləndirmək mən tərəfdarı deyiləm. Elə onu soruşacaq, iqtidar müxalifət diyaloqu kimi bunu qiymətləndirmək olar mı? İqtidar müxalifət diyaloqu kimi qiymətləndirmək heç, belə deyək, İqtidarın özü də bunu diyaloq kimi dəyərləndirir. O da bir tanışlıq və bir... Tanışlıq, yenə deyirəm, o yönətimə gələn yeni təfəkkür, tanışlıq eləyir. Amma burada da bir səmimi münasibət var. Əgər istəməsələr, tanış olmazdılar. Və onda biz deyə bilərdik ki... Onda biz deyə bilərdik ki, yox, mən ona... İqtidarın işi müxalifəni tanımaqdır. Biz, mən belə Ədalət Vəliyev də məhz o partiyalarda... Əhəd bəy, tanımırlar, biz də itham edirdik ki, o köhnə zehniyyət niyə tanımır? Yeni zehniyyət gəlib, bunu alqışlamaq lazımdır. Bu uzanan əli sıxmaq lazımdır. Yəni, mən elə sizin partiyaya təşəkkür edirəm ki, yəni getdiyiz və oradan çıxanda bir rəy formalaşdırıldı, amma... Artıq sizə xəyanətkar iqtidarın, belə deyək, cib müxalifəti adını verməyə başlayıb o bəlli qurub. Mən düşünürəm ki, siz öz fikrinizi bildirməlisiniz. Bu Salavat Komunda istər Xural TV-də, istər digər kivlərdə bu bütün bu ittihamlara cavab verib. Kürü daşıyanlar və yaxud vaxtı ilə bu hakimiyyətdən 7-8 mandat alıb oturanlar heç bir bizə mənəvi haqqı yoxdur nəsə ittiham eləmək. Bu olan kifayət qədər cavab verilib və zətən 1-2 mən biləm partiya uzaqbaşı imtinə edib. Qalan bütün çağırılan partiyalar da mən dəqiq bilirəm ki, Azərbaycan Xalq Cəbhəsi partiyası Əli Kərimin timsalında dəfələrlə dəvət olunsa da amma bu görüşlərdən imtina edirlər və imtinanın səbəbini də açmırlar. Niyə bilinmir, niyə imtina edirlər? Mən düşünürəm ki, əgər doğrudan da bu partiyanın çox sayda problemləri varsa, bu görüşdə onlar daha maraqlı olmalıdırlar axı. Elə deyilmi? Daha maraqlı olmalıdırlar və gedib dövlətin ərkanında öz fikrini bildirməlidirlər. Bir də Müsavat Partiyası bir şərt qoyub ki... Yəni, özlər özlərini diskreditasiya eləyirlər sanki. Bəli, bir də Müsavat Partiyası bir şərt qoyub ki, bizim qərargahda keçirsin. Bəli, elə bir şərt olmuşdur. Mən hesab edirəm ki, ola da bilər. Yəni, İlqar Məmmədov bir şərt qoydu, administrasiyada yox, başqa yerdə görüş alındı. Müsavat Partiyası da bir az fərqli qoyub bizim... qərargahda deyə. Mən düşünürəm ki, ola bilər, niyə olmasın? Əgər bir halda ki, bu təpki verən bu siyasi partiyalar bunu nə qədər ağır olsa da deyəcəm. Xarici dövlətlərin səfirliklərinin dəvətinə qaça-qaça gedirlərsə, beynəlxalq təşkilatlərin dəvətinə qaça-qaça gedirlərsə, öz dövlətinin ərkanına getməkdə niyə belə komplekslər var? Onda da günah hakimiyyətdə də axtarmalı. Yəni, bilirsiniz, kim gəlib, kim gəlmir? Əgər 10-20 təşkilat dəvət edibsə, onun bir-ikisi imtina edibsə, bir-ikisi imtina edibsə, yəni onu durub bu prosesə, məsəl üçün, bunlar niyə gəlmirlər, özləri bilərlər və gəlmirlər, məsəl üçün. Çünki, baxın, həmən o dediyiniz o qüvvələr də, deyirsiniz ki, onlar sonra belə deyirlər, elə deyirlər. Normal seçkilər keçirir. Tatal saxtakarlıq, bu qədər tatal saxtakarlıqdan sonra baykotçuların əlində bayraq oldu, gördünüz, hara getdiniz, dedilər. Axı, bu, bilirsiniz, buna da uyğun hərəkət eləmək lazımdır ki, sonra həmən o dediyiniz qüvvələr əlində heç bir bayraq olmasın. Amma hakimiyyət elə fəaliyyət göstərir ki, kifayət qədər əlinə bayraq verir. Məsəl üçün, parlament seçkiləri minimum demokratik keçirsədir, nə olardı ki? Bir 20-25 nəfər müxalifətdən, müstəqillərdən buraxılsaydı, nə olardı ki? Dünya dağılardı, biz orada hakimiyyətə gələrdik, belki inqilab eləyəsiydik. Amma görün, bu qədər tatal saxtakarlar davam ediləcək. O, İqbal Məmmədovun oğlu dövlət nümayəndəsini döyür və həbsə edir. İqbal Məmmədov yenə parlamentə seçilir. Yəni, bu biyabırçılıqlar davam edəcəksə, xalqın nifrət etdiyi, xalqın təhqir etdiyi insanlar görürdünüz də necə rayonlarda cəmat qolluyurdu bunları. Çingiz Qəlizadan qolluyur və deyir, yaxşı edirəm, məcəb edirəm. Bu nə sözdür? Sən millət vəkilsən, bu xalqdan bu nə davranışdır? Sənə kim o icazə verib xalqdan? Sən kimsən adama deyər? Sən kimlərə görə deyil ki, hakimiyyət nitirdi də? Və yaxud, Hüseyin Balamin Ələmov, biyabırçıldır. Adam 33-cü darə ləğ eləməmişdən qabaq. Prezidentə deyil, təşəkkür edirəm. Yaxud, indi prezidentə təşəkkürünü, demək onlar ki, partiya sədridir, liderdir, təşəkkürünü bildirir. Sonra da deyir ki, mən MSK sədriyəm, DSK sədrini təşəkkür edirəm ki, mənəcə bu da seçir. Biyabırçılıqdır. Sən qoca marazmatiksan, ya bunun iki dənə şiir var, ya bunlar o qədər özlərinə arxayınlar ki, açıq deyirlər ki, hə, bizi MSK seçib, DSK seçib, mən onlara təşəkkür edirəm, xalqıma təşəkkür edirəm, xalqıma vız da saymıram. Ya budur, ya da bunlar uşaqda marazmatiklar, o şey yaş vurub beyinlərinə, bunlar uşaq marazm danışırlar. Siz fikir verin və yaxud digər bu məsələlərə baxın, siz eyni adamlar, eyni, siz bilirsiniz, tarixində yap,
ən aşağı nüfuzunu yaşayır. Ən aşağı səviyyədədir ya. Nüfuz reytingi baxımından ən aşağı yaxın namizədləri. Və biz onu dedik ki, heç olmasa bunları müdafiə bizlə dava illərdir bizlə bu debatlarda dava eləyənləri heç olmasa çeşəldirsə təyin edərsiz. Yəni adam o qədər deyər ki, həm də bunlar üçün vuruşublar, bunlar da bunların mükafatını verirlər. Amma daha tanımadığımız adamları gətirirsiniz. Siz yapın özündə də bu ədalətsizliksiz. Mən ədalətin tərəfindəyəm. Və məsəl üçün mən ədalətin tərəfindəyəm. Mən heç olmasa mən bilirəm ki, məsəl üçün Qazaxa bir icra hakimi təyin edir. Heç Qazaxı tanımır. Bu bir. İki də var ki, məsələn, Qazaxı icra hakimini Arzuman bəyə təyin edir. Arzuman bəyə kimsə Qazaxı tanıyır. Şəhəsi keçir. Və yaxud və sər və ilə... Yəni, birisi... Sür yaxşı, Qədəbəy olsun, Şaburan olsun, Siyazən olsun, fərq yoxdur. Yəni, bilirsiniz, mən yenə deyirəm. Əgər biz yaş deyiriksə, əgər Xan Hüseyin Kazımları, Naqif Həmzəyevlər əvəzləyəcəksə, bu islahat deyil, bu baş aldatmadır və sonra da gətirib saqqallı oğlanlar necə Suriyada meydan oxuyur. Gəlib Azərbaycandan da elə meydan oxuyacaq. Onda nə yapı, hər yəni, biz olan təfəkkürü necə olan, nə yap, nə müxalifət heç kəsi saymırlar. Yəni, bilirsiniz, bizdə problem odur ki, bizdə hər iki tərəfdə saqqallı olanlar. Biz İranın bura nüfuzunu da hamımız bilirik və İrana əksini də. Burada ümumiyyətlə nə olacaq, Allah qorusun. Ona görə də Suriyaya çevrilməməsi üçün, Azərbaycanın taleyini başqa dövlətlər həll etməmək üçün heç olmasa biraz açılımlar, real siyasi islahatlara qədəm qoyulmalıdır. Yoxsa biz İqbal Məmmədi bulanan uzağa gedə bilməyəcək. Əks halda ya dini qruplar daha aktiv görünəcək, ya da feminist qruplar. Bəli, bəli. Çox, acı həqiqət. Hələ feministlər, bəli, bu bir yavurçılıb. Çünki sən sahib çıxmırsan. Sən o axlaqsızlıqların bir... Sən dövlətvə və sahib çıxmayana, sən gəncliyibə sahib çıxmayana, ya sən gəncliyibə, ya dövlətvə, ya siyasi partiyalar, İran sahib çıxacaq, ya Avropa sahib çıxacaq, ya da kimsə başqası, kim istəyirsən sahib çıxacaq, səndən başqa. Mən düşünürəm ki, təfəkkürü insanlar, daha çox öz dövlətinə bağlı olan insanlar bu siyasi iddialarda bulunsalar, daha çox maraqlı olar, daha yaxşı olar və düşünürəm ki, dövlət də bu məsələdə öz marağını ortaya qoymalıdır ki, düz deyir, Rəhət bəy o məsələdə razılaşmaya bilmirəm, çünki rus deməli, şu topravda, topravda, nə düzdürsə o düzdür. Yəni, bəli, Azərbaycanda siyasətlə məşğul olan insanlar, siyasi fəaliyyətlə məşğul olan partiyalar bir mənalı şəkildə öz dövlətinə bağlı olmalıdır. Və bunu prezidentin tezislərində də biz görmüşük ki, milli təfəkkürü öz dövlətinə bağlı olan insanlar irəli çəkilməlidirlər. Eyni zamanda da siyasətdə və parlamentdə bu olmalıdır. Əks halda biz elə bir coğrafiyada yerləşirik ki, qonşularımızla çox çətindir davranmaq, böyük dövlətlərdir və burada təriqət dövləti var yaxın bizim qonşuluğumuzda. Biraz o tərəfə gedəndə başqa bir dövlətin dini təsiri var və... Amma seçkiləndə Rusiya, Jirinovski durub deyir ki, Azərbaycanda heç vaxt Rusiyanın əleyhinə olan deputat seçilə bilməz. Görün! Yox, bəy, qeyri-ciddi adam deyil, o Kremlin sözünü deyir, o təlhəydi Putinin təlhəydi və saraylarda... Belə də çıxdı da, elə də çıxdı. Necə yəni, bu nə sözdür, bu nə ifadədir, kimin razı olma, kimin... Ləb, elə Rusiyanın əleyhinə olan adamlar olmalıdır. Araz Əlizadə yenə danışır boş-boş. Bunun bir ağzı, birisi İdlib məsələsində yenə başladı boş-boş. Bunun bir ağzında yuman olacaq, yoxsa yuman olmayacaq. Biz bir tərəfdən dövlətçilikdən, millətçilikdən, təhlükəsizlikdən danışır, bir tərəfdən Araz Əlizadə kimi vətən, bu potensial Əli Heydər Qarayevdir. Güya Araz Əlizadə İlham Əliyevə xidmət edir, Putinə xidmət edir. Sabah bir şey olan kimi Araz Əlizadələr bu hakimiyyətə ilə birinci zərbə vuran Araz Əlizadələr kimlər olacaq? Ona mandat verilir, sonra da yenə ondan müsahibələr alınır, özünü konfort sayır, nə gəldi danışmağa. Bu vətən xainlərin ağzı yumulacaq, yoxsa yumulmayacaq? Arif Rəhimzadələrin ağzı yumulacaq, yoxsa yumulmayacaq. Onda Əli Heydər Qarayevların növbəti biz silsiləsini yaşayırıq da. Biraz ölkəmiz, biraz nəsib baş verən kimi qeyri-sabit bir hadisə, birinci xəncəri onlar indirəcəklər dövlətimizə, hakimiyyətə. İndi təriflədi İlham Əliyevə, birinci bunlar xəncəri... Hüseyin Balan Mərələmov 15 ildir deputatdır ki, xəta yapın təşəssür. Siz bilirsiniz, bu Əli Kiramçı olub. Bu 93-cü ildə Əli Kirama dəstək verən bir adam olub. Əli Kiramçı 15 ildir deputat olub və xəta təşkilatın sədri olub. Yapın xəta təşkilatın sədri olub. Təbii separatçı olub. 15 ildir deputat olub. Sonra da dövlətçilikdə danışır. Türkiyə xərcə gedən kimi tövbə eləmək. Biz bu adamlarla nava hara qədər gedəcəyik? Bu məsələ bundadır. Bu parlamentin ömrünü nə qədər görürsünüz?
Mən qısa görürəm. Ümid edirəm ki, qısa olacaq. Biz elə hamısına qısa deyirik, elə hamısı 5 il gedir. Amma ümid edirəm ki, qısa olacaq və proporsional bilirsiniz, şəxsi peşəkarlaşmalı, professionalların işi olmalıdır. Yəni son sualım da olmalıdır. Proporsional sistem keçirilməli və ya da majoritar sistem qalırsa, dövlət tərəfindən qanunvericilik və laplaz, konstitusiyalı qanunvericilik irəli sürülməlidir. Majoritar sistemdə belə partiya üzvləri olmalıdır. Azərbaycanda siyasət peşəkarlaşmayana qədər hər qıraqdan gələn 5 ildən bir gəlir. Parlamentin nüfuzunun artırılması üçün, həm siyasi partiyaların nüfuzunun artırılması üçün mən düşünürəm ki, proporsional seçki sisteminə biz keçməliyik. Yəni, peşəkarlar? Peşəkarlardan. Bəli, o halda təsadüf adamlar parlamentdə olmayacaqlar. İkinci bir məsələ, Nəzakət xanım, bu sistemə, bu seçki sisteminə, proporsional sistemə keçsək, biz dövlətimizin dayanıqlığını da gücləndirəcəyik. Dövlətimizin təhlükəsizliyi də gücləniləcək. Biz 92-ci ildə 7 milyona yaxın nüfuzumuz var idisə, indi 10 milyonu artıq keçmişik. O zamanda da 125 biz millət vəkili ilə parlamentimizi formalaşdırılmışdı. İndi də 10 milyonu keçmişik, yenə 125. Çünki məsələn baxanda elə Ermənistanda, Gürcüstanda hələ yaxın qonşularda belə 150-dən çoxdur mən bilirəm. 135 Ermənistanda olmalıdı, 150 də Gürcüstanda o parlamenti. Mən düşünürəm ki, o barədə mən də elə bu günlərdə düşünürüm ki, belə bir yazı ilə çıxış edim ki, proporsional sistem bərpa olunsun. Referendum keçirilə bilər. Biz referendum vasitəsilə ilə proporsional sistemin bərpasına nail ola bilərik. Ondan sonra indi parlamentin ömrünün necə, nə qədər ola biləcəyi məsələsi, ola bilər ki, referendum keçirilərsə, biz proporsional sistemə keçidi qəbul edə biləriksə, xalq səs verməsi ilə, ola bilər növbəti 5 ildə, 5 ildən sonra bu parlament proporsional sistemlə formalaşdırılır və yaxud onun izahını vermək olar ki, artıq biz proporsional sistemə keçdiyimiz üçün parlament daha tez formalaşdırıla bilər. Yəni, proporsional sistemlə. Mən düşüncəm budur. Mən də proporsional sistemin tərəfindən Azərbaycan siyasət peşəkarlaşmalıdır. Yoxsa 5 ildən bir şirkət müdiri olmuşam, 5 ildən bir gəlirəm, namizədliyimi sürəm, pulu tökürəm və sonra deyirəm ki, belə elə. Mən sonra deyirəm ki, mən hüquqşünasam, biabırçılıqdır. Biz təkcə seçilənlər bir dərd, daha doğrusu təyin edilənlər. Seçilməyənlər də bir də. Seçilməyənlər də o yığışıb, o seçilməyən namizədlər yığışıb bir ümumi etiraz biz imzaladıq. Onların içində elələr var ki, deyir, mən hüquqşünas kimi namizədliyimi verim ki, mənim fikrim olsa siyasətlə məşğul olmaq. Deyir, sözə bir bax, deputatlığa namizəd deyir ki, olsa mənim fikrim siyasətlə məşğul olmaq. Deyir, adama deyir, sən parlament bilsən, ümumiyyətlə nədir? Parlament siyasi təsisata namizədliyini verir və deyir ki, mən siyasətlə məşğul olmaq fikrim yoxdur. Belə deyək, yaxşı çıxmır o sözdə təsadüfi adamlardan olmamadığı üçün seçkər və yaxud hərəsə əlinə bir telefon alır, qəhrəman alır və yaxud çıxır YouTube kanallarına, ya özü açır, ya pul verir, çıxardırlar, boş-boş danışır, qəhrəman olur. Ellərini biz nəyə yaşayır? Mən o vaxt yazmışdım mən. Biz 89-cu, 88-ci illərdə necə bir ali təhsil olmayan xalqa deyirdi, oturdur, evlər namizədləri meydanda, onun sözünə oturur. Biz elə adamların müasir deformasiyasını yaşayırıq. İndi də ali təhsil olmayan biri əlinə kamera götürür, yekə-yekə danışır, kütlədə əl çalır. Və bu, belə bir təsadüfi adamların gələcəkdə də parlamentə düşməmək üçün siyasət profesionallaşmalıdır, peşəkarlaşmalıdır. Siyasəti partiyalar Azərbaycanda istiqamətləndirməlidirlər. Yoxsa bu belə davam eləsə, bu ölkədə siyasət olmayacaq, siyasət adına bir sirk olacaq. Çox sağ olun, hörmətli qonaqlarımız. Bu maraqlı fikirlərinizə görə təşəkkür edirik sizə. Hörmətli tamaşaçılarımız, bununla da verilişimiz sona çatdı. Sağ olun, sağlıqla qalın. Thank you.